Ərin məsləhətlərini dinləyək. Azərbaycanın milli mətbəxi ilə bəzənən süfrələr, dadlı təyamlar, bir-birindən dadlı bayram şirniyyatları. Ancaq süfrə nə qədər zəngindirsə, qəbul edilən kilokalori də o qədər çox olur. Təsadüfi deyil ki, bayram günlərində yüksək təzik, mədə-bağırsaq bozulması, qastrit kimi şikayətlər çoxalır. Buna səbəb isə yağlı yeməklərdən sonra həddindən çox şirniyyatın qəbul edilməsidir. Xüsusilə xroniki ürək damar çatışmazlığı, şəkərli diabet, arterial hipertenziya və böyrə çatışmazlığı kimi xəstələrin diqqət etməli olduğu məqamlar var. Yaxşı olar ki, ümumiyyətlə bayram günlərində yalnız bir çeşid isti yeməkdən və bir çeşid növ heyvan ətindən istifadə etsinlər və müxtəlif qırmızı ətdən, toyuq ətləri və balıq ətlərindən hər birini menyular şəklində həftədə hər birindən 2 dəfə olmaqla qəbul edə bilərlər və bir dəfəlik qida qəbulunda 150-200 qramı keçməmək şərti ilə qəbul olunmalıdır. Mütəxəssislər deyir ki, gün ərzində xörəklərin və şirniyyatların istifadə vaxtı və ara məsafəsi gözlənilməlidir. Bəzən insanlar əşi, bayramdır deyib qidalanma mədəniyyətini arxa plana keçirirlər. Xüsusilə oruc tutan insanlar buna həssas yanaşırlar.